Pambığı yığmadılar, adını qoydular ki biz başqa yerə güya pambığı yığıb vermişik. Ağ qızılın burada məhv olub getməsinə şərait yaratmasınlar. Kanal 21-ə müraciət edən Laçın rayon sakini Altay Abbasov, Ağcabədi rayonunda fəaliyyət göstərən Azərpambıq İstehsal Birliyindən şikayətçidir. Altay Abbasovun bildirdiyinə görə, o Azərpambıqla rəsmi müqavilə bağlayaraq 30 hektardan artıq ərazidə pambıq əkinini aparıb və müqavilədə nəzərdə tutulan bütün şərtlərə əməl edib. Fermer sahənin hazırlanması, əkin, qulluq və məhsulun yığıma hazır vəziyyətə gətirilməsi mərhələlərini vaxtında və qaydalara uyğun şəkildə həyata keçirdiyini deyir. Şikayətçinin sözlərinə görə problemin əsas səbəbi şirkətin məhsulu vaxtında yığmamasıdır. Sahədə uzun müddət qalan pambıq təbii təsirlərə məruz qalıb və nəticədə çəki itkisi yaranıb. Altay Abbasov bildirir ki, məhsulun faktiki çəkisinin azalması məhz bu gecikmənin nəticəsidir. Fermerin iddiasına əsasən Azərpambıq İstehsal Birliyi hazırda pambığı qəbul etməkdən imtina edir və bu imtinanı əsassız şəkildə güya məhsulun başqa şirkətə satılması iddiası ilə əsaslandırır. Altay Abbasov bu iddianı yalan adlandırır və bildirir ki, pambıq heç bir şirkətə satılmayıb. Onun sözlərinə görə şirkət məhsul götürmədiyi üçün bu cür iddialar irəli sürür. Bundan başqa müraciətçi qeyd edir ki, o müqavilə şərtlərinə əməl etdiyi halda şirkət pambığın əkin dövründə üzərinə düşən öhdəliklərini yerinə yetirməyib. Daha ətraflı vətəndaşın öz dilindən dinləyək. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Salamlayırıq hər birinizi. Nəzərinizə çatdırırıq ki, kanalımıza müraciət edən Laçın rayon sakini Altay Abbasov tərəfindən ünvanlanan müraciətə əsasa görə bu günlərin biz hazırda buradayıq. Abbasov Altayın iddiasına görə oğlunun adına bağladığı müqavilə, yəni Ağcabədi rayon Azərpambıq İstehsal Birliyi ilə müqavilə bağlayıb və bugünkü gündə pambıq hazır məhsul qalıb ortalıqda. Tam təfərrüatı ilə biz yaxınlaşırıq, elə məhz Altay Abbasovun özündən eşidəcəyik. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Nələr baş verir? Bizə müraciət etdiniz. Biz də hazırda buradayıq, gəlmişik. Buyur, tam təfərrüatı ilə sizin dilinizdən. Deməli müəllim, biz keçən il 24-də, 25-in mart ayında da belə təxminən fevral-mart aylarında Azərpambıqla 37 hektar müqavilə bağlayıb pambıq əymişik. Ağcabədi. Ağcabədi filialı ilə, bəli. Həmin müqavilə əsasında bizə müəyyən qədər müqavilənin şərtləri neçə dəfələrlə pozularaq, yəni bizə veriləsi təxminən bir 5 ton yanacağı demişlər, vermədilər. Sahələrimiz su nasosu ilə, salyarkarla su içirdi. Nə bilim, alaq pulu belə deyirik, o verilməli idi, cüzi bir miqdarda verildi. Texnikalar çatdırılmadı, dedilər texnikamız yoxdur, özəl texnikalar gətirin, işlədin, biz pulun yazacağıq, siz götürün, verin. Onların heç biri verilmədi. Yekunda gəldilər noyabr ayının 11-i 15-i arası bir neçə gün ərzində sahələri yığdılar. Sahədən 50 ton pambıq yığıldı. Kim yığdı bax? Azərpambıq yığdı da, özləri gəldilər, bir neçə dəfə müraciət elədik. Onda çox geri yığdılar. Yəni pambığın sentyabrın axırı bizə dərmanını atdılar. Dərman yarpaqdan pambıq töküldü, yarpaq töküldü. Pambıq qaldı günün altında. Yəni 14 gün müddətinə yığılmalı idi, amma hardasa 2 aya yaxın çəkdi. Pambıq o isti günlərin altında qaldı. Yəni çəkisini itirdi, tam çəkisini itirdi. Yerə tökülən töküldü, çəkisini itirdi. Nəsə ümumilikdə yığdılar, 50 ton pambıq çıxdı. 50 ton pambığı təhvil verdik, borcumuz var idi ora, borçdan çıxdılar. Nə qədər borcunuz var? Təxminən 47 min, 57 min borcumuz var idi. Onu çıxdılar, o 50 tonu oradan. Nəsə hesabladılar, çıxdılar. Təxminən bir 25 minə yaxın yenə borcumuz qaldı. Təkrar yığım üçün bir neçə dəfə müraciət elədik, pambığı yığmadılar. Dedilər ki, güya biz pambığı yığıb başqa məntəqələrə satmışıq. Elə şey olub? Yox, elə şey ümumiyyətcə mümkün deyil ki, bu günləri elə sata bilsəydik, elə hazır pambığımızı burada qarın yağışının altına qoyduğumuzu, bizim bu deməli 8 dənə sahənin birindən çıxan pambıq budur. O biri sahələrin hər birində bu qədər pambıq var. Təxminən 35-40 tona yaxın bizim, təxminən deyirəm, belə sahədə pambığımız qalıb bu dəqiqə. Biz elə sata bilsək, bunu satıb qoyarıq cibimizə də, buna biz xərc çəkmişik. Burada, nə bilim, bir 70-80 ailə üzvləri ketman vurublar, işləyiblər, traktoristlər, neçə dənə suçular. Özümüz ailəvi çox əziyyət çəkmişik, çox xərcimiz çıxıb. Yəni bu çox baha başa gələn bir şeydir. İndi də pambığı yığmadılar, adını qoydular ki, biz başqa yerə güya pambığı yığıb vermişik. Hal-hazırda da bir dənə indiyə qədər, deməli, dekabrın 18-də bir dəfə bir müraciət elədik, çəkiliş elədik, çox xahiş elədik, yığdıq dəfələrlə onları.
icra hakimiyyətindən zəng elədilər ki, pambığı yığın götürün. Ümumiyyətcə konkret dedilər ki, yığmırıq da. Kim dedi? Buranın müdürü var idi. İndi dəyişibdilər. Sən Rasim müəllim, bu Azər pambığın filialının müdürünə müraciət elədik. Nazir müəllimə, aqronom Elxan müəllim var. Onlara müraciət elədik. Dedilər ki, şirkət rəhbəri tərəfdən deyilib ki, yığılmasın. Ümumiyyətcə yığılmayacaq. Belə dedilər bizə də. Yəni şirkət rəhbərinin yanında olmuş. Yox, şirkət rəhbərinin yanında olmamışıq. Nə müraciət eləməmişik şirkət rəhbərinə. Yəni tanımırıq, bilmirik. Təzə gəlir. Yox, şirkət rəhbəri təzə gəlməyib. Bura təzə müdür qoyuldu indi. Yəni bu köhnə müdürün də vaxtında müraciət elədik. Bunlar dedilər ki, bizlik deyil də bizim yığa bilmərik. Mən dəfələrlə yəni baş idarə dedilər ki, baş idarə icazə. Bunlar dedilər ki, baş idarə icazə vermir. Bugünkü günə də nə qədər müraciət eləyirik, xahiş minnət yığmırlar pambığı. Bir dənə özəl kombayn tapdıq. Sahənin birindən yığdıq, bu qədər çıxıb. Bax bu neçənci deyirlər onu? İkinci üz deyirlər də, ikinci üz pambıqdır. Hə, o birinci üzü də yığıb verəndə onu da ikinci üz kimi çıxdılar. Qəbul edir. Hə, dedilər ki, yəni belə qəbul eləyəcək. Səbəb nə idi? Yəni səbəb orada yerdə qalmışdı. Yox, heç bir yox, zibili zadı yox idi. Prosta onlar orada indi nə bilim nə qazaş məqsədi güdürlər. Bizdən elə bir ikinci sort kimi götürüb, indi harasa birinci sort kimi orada qiymət fərqi var da. Məsələn, bir neçə qəpik qiymətində fərqi var. Və o cür elədilər, indi onun düyünləri iddiasını eləmirəm. Əsas məsələ bugünkü gün ortada qalan bu 30 tondur, 40 tondur, 25 tondur bilmirəm də təxminin sahədə olan şeydir. Bir dənə sahədən bu qədər yığılıb. Hazırda nə qədər bax burada? Neçə ton olur? Burada təxminən burada 6-7 ton burada var. Bu bir dənə sahədən yığılıb da. İndi bizim 8 dənə sahəmiz var. 8 yerdə sahəmiz var. Neçə hektardan yığılıb? Bu hardasa 6 hektardan belə. 6 hektardan. Yerdə qalan neçə hektarınız var? Yerdə hardasa 31 hektar hal-hazırda. Onlar da hal-hazırda yığılmalıdır. Yəni qəbul elətdirə bilmirik də. Kombayn yığdı, dedi heç olmasa töksünlər yerə, üstünə çadırdan zaddan çəkək. İndi görək hansı bir formada nə qara bilir. Yəni bu çatlarım yararsız bir şey kimi qalıb ortalıqda. Bu yəni bizim çox zulmla, əziyyətlə əmələ gətirmişik də. Yəni bunu əkənlər bilir ki, bundan əziyyətli, xərcli bir məhsul yoxdur. İndi bax müqavilə bağladığınız Azər pambıq ki var, Ağcabədi filialı. Bax siz müraciət etmisinizmi? Yəni mən pambığı yığıb tökmüşəm bir yerə qom şəklində, topa şəklində. Bəli. Yəni demisiniz, bunu götürün, nətər eləyim, axı mən sizinlə müqavilə bağlamışam. Bəli, dəfələrlə demişik, götürmürlər. Səbəb nə göstərilir? Səbəb bizə deyirlər ki, güya o pambıq az çıxdığına görə birinci dəfə 50 ton çıxmalı deyildi. Məsəl üçün tutaq ki, çıxmalı idi 80 ton. Deyirlər ki, siz pambığı başqa yerə vermisiniz, başqa pambıq məntəqəsinə. Yəni bunu da heç cürə vermək mümkün deyil. Bütün məntəqələr müqavilə əsasında götürür, müqavilə əsasında texnika verir. Yəni o kombayn kiminsə əlində olan bir şey deyil ki, gedib aparıb elə istədiyin yerdə salıb sahədən pambıq yığıb. Şübhələnirlər ki, yəni az çıxıb, yəni düşünürlər ki, mən belə başa düşdüm ki, dəyərli izləyicilərimiz, düşünürlər ki, yəqin ki, az çıxdığına görə ola bilsin ki, vətəndaş, yəni sahibkar aparıb başqa şirkətə verib. Əgər sual olunur, bu günlərim həqiqətən bu sahibkar elə bir şey eləyə bilsəydi, aparıb pambığı başqa digər təşkilatla müqavilə bağlayıb, digər təşkilata pambığı verə bilsəydi, bugünkü gündə bu pambıq burada qalmazdı da. Yəni mən elə düşünürəm. Ola bilsinlər indi küsüblər, yoxsa inciyiblər, yoxsa necə? Bilmirəm vallahi. İndi küsməkləri, inciməkləri onların biraz mənim narahatçılığım oldu. Çünki dediyim kimi o yarpaqdan töküləndən sonra 14 gün ərzində yığılası pambıq 2 ay qaldı günün altında. Bir neçə dəfə getdim, gəldim, kombayn vermədilər, çətinliklə verdilər. Pambıq da az çıxdı. Pambığın az çıxmağının səbəbinin biri pambığın gec yığılmağı oldu. Yəni vaxtında yığmadılar. Açan pambıq qaldı günün altında, yəni çəkisini itirdi, qurudu. İkinci səbəbi mən onlarla müqavilə bağlayanda Rasim müəllimin özünə də, baş aqronom Nazir müəllimə də dəfələrlə dedim ki, mənim sahəmin 22 hektarı salyarka ilə su içir, su nasası ilə, yəni öz axmına belə su gəlmir ora. Demişlər ki, narahat olma, nasosla verəcəyik, salyarkasını da verəcək. Vaxt gəldi, nasosu verdilər. Hətta o nasosda xarab nasoslar oldu bir neçə, özüm aparıb öz cibim vəsaiti ilə remont elətdirdim. Salyarkanı vermədilər. Mən də vəsaiti çatdırıb həm alağa pul verirdim, həm məsələn salyarkaya, həm torbağa çatdıra bilmədim. Pambığın suyu gecikdi, sentiner aşağı düşdü, pambıq az çıxdı. Bunlar indi pambığın az çıxmağından küstülər, incidilər, nə başa düşdülər bilmirəm. Nəticədə dedilər ki, buradan qalanı biz yığmırıq. Bundan sonrasını
apar başqa yerə sat, nə edirsən elə, ya malın var, qoyunun var, sat, gətir. Nəyin varsa nağdı pul şəkildə bizim borcumuz var. Sizin ora olan borcunuzu, yəni pambığı götürmür və qeyd edir ki, bizim zavoda deyək, olan borcumuzu nağdı şəkildə gətirin verin. Onlar da özləri yaxşı bilir ki, mənim 800.500 manat dövlət tərəfindən bu pambığı da götürüb ora vursalar, 8500 o 50 tona qarşı əlavə də indi bir 6000, 5000, 7000 nəsə bu əlavə pambığa görə mən buradan bir 15.000-ə yaxın subsidiya almalıyam. Bunu da buradan bilərəkdən onlar qəsdən edirlər ki, o batsın. Özləri bilir ki, o sentiner aşağı düşəndə o dövlət tərəfindən təsdiqlənən bir şey deyil, verilməyəcək. Aydındır. Bu qədər də hazır yığılmış pambıq yerdədir. İndi bir dənə kombayn tapmışdıq, o da biraz yığdı, bir dənə sahəni qırıldı, getdi. Qalanları elə qalıbdı orada. Bizim torpaq aldığımız vətəndaşlarından müqaviləmizin vaxtı qutarıb ilin axırıdır. O çöpü doğrayıb, pambığı deyirlər. Yerinə həm taxıl əkirik, yonca əkirik, yerimizi şumluyuruq. Zatların pis bir vəziyyətdə qalmışıq. Yəni o pambıq götürülmür, elə doğranıb yerə töküləsi bir şeydir. Aydındır. Allah dövlətimizi var eləsin, Allah millətimizi qorusun, Allah cənab prezidentimizi var eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə uzun ömür, can sağlığı arzulayıram və Allah üç rəngli bayrağımızı daimi zirvələrdə eləsin. Bu günlərin bax sahibkar əziyyət çəkir, zülüm çəkir. Bax bu pambığı becərib. Bugünkü gündə bax görürsüz, bu pambıq qalıb burada. Mən buradan dövlət qurumlarına səslənirəm, elə hamısına rica eləyirəm ki, bax bu ağ qızılın burada məhv olub getməsinə şərait yaratmasınlar. İndi bilmirəm kim küçük, kim azıq eləyib, kim nə eləyib. Bugünkü gündə bax bu məhsul burada xarab olur. Mən bu məhsul nə mənim, nə də digərinin və yaxud da kiminsə deyil. Bu birbaşa dövlətin nəzarətində olan bir məhsuldur və yenə deyirəm, Allah dövlətimizi var eləsin. Biz bütün dünyada ağ qızıl və qara qızıl deyilən məhsullarla tanınırıq. Ona görə də nə küsmək, nə incimək, nə də ki, nəyinsə rəqabətini aparmaq ehtiyac deyil. Bax, bu pambığı mən rica eləyirəm dövlət qurumlarından, bizi dinləyən hər bir kəsdən şərait yaratsınlar, nə bilim, göstəriş versinlər. Bu sahibkar da pis vəziyyətdədir bugünkü gündə. Xahiş edirəm buna nəzarət olunsun və vətəndaşa, sahibkara köməklik olunsun. Sonda müraciətiniz kimədir? Müraciət edirik cənab prezident başda olmaqla Kənd Təsərrüfatı Nazirliyinə, rayon rəhbərliyinə, şirkət rəhbərliyinə hamısından xahiş edirik ki, yəni bu məhsul yerdə qalıb bu qarın yağışın altında xarab olmasın. Köməklik eləsinlər, bu məhsulu təhvil verək məntəqəyə, həm ora olan borcumuz bağlansın, həm öz alacaq vəsaitlərimizi ala bilək. Yəni xahişimiz bu aidiyyatı qurumlardan. Təşəkkür edirəm, minnətdaram. Eyni zamanda biz qarşı tərəfində mövqeyini dinləyəcəyik. Dəyərli izləyicilər, izləmədə qalın, inşallah yaxşı olar. Məsələ ilə bağlı Kanal 21 olaraq qarşı tərəfin mövqeyini öyrənmək üçün Azərpambıq Aqrar Sənaye Kompleksinin Ağcabədi filialının direktor əvəzedicisi Ərşad və pambıq qəbulu prosesində iştirak edən Sabit bəy ilə əlaqə saxladıq. Ərşad bəy Altay Abbasovun səsləndirdiyi iddiaları təkzib etdi. O pambıq qəbulunun dayandırıldığını bildirdi və fermerin məhsulu başqa şəxslərə satdığını iddia etdi. Direktor əvəzedicisi vətəndaşın 19 dekabr tarixində şirkətə pambıq təhvil vermədiyini, məhsulun başqa ünvana yönləndirildiyini irəli sürdü. Kanal 21 olaraq məsələni dəqiqləşdirmə məqsədi ilə xüsusilə texnika təminat və əkin dövründə görülən işlərlə bağlı daha detallı suallar ünvanlasaq da, Ərşad bəy bu suallara konkret cavab vermədi. Bununla belə, eyni müəssisədə pambıq qəbulunu həyata keçirən Sabit bəyin açıqlaması Ərşad bəyin dedikləri ilə üst-üstə düşmür. Sabit bəy Altay Abbasovun 19 dekabr tarixində pambıq təhvil verdiyini bildirdi. Qarşı tərəfin açıqlamalarındakı bu ziddiyyət məsələ ilə bağlı sualları daha da artırır. Bir tərəfdən pambıq qəbulunun dayandırıldığı və məhsulun başqa yerə satıldığı iddia olunur. Digər tərəfdən isə pambığın verildiyi təsdiqlənir. Qarşı tərəfin açıqlamalarındakı bu ziddiyyət məsələ ilə bağlı sualları daha da artırır. Xidmətlərimizi göstərmişik, əkmişik, becərmişik. Bütün aqrotexniki xidmətləri də biz elədik. Yenə bir daha təkrar edirəm. Nağd avans vəsaitləri tərəfimizdən, yəni bizim təşkilat tərəfindən verilir. Vətəndaşın, fermerin bizə müəyyən bir miqdarda nağd borc vəsaiti qalıq yaranır. Düzdürmü? Adam bunu neylə əvəzləməlidir? Adam fermerlər bunu əkdiyimiz, becərdiyimiz pambığı təşkilata təqdim eləməlidir, yaranmış borc vəsaiti silinməlidir. Ondan sonra fermerə, vətəndaşa biz belə
borc ödəyici biz borclanmış olduq. Sonra biz onun ödənişlərini həyata keçirdik. Digər tərəfdən də dövlət subsidiya şəklində ödənişlərini həyata keçirir. Məsələ buradadır ki, bu fermer pambığı aparıb yayındırıb digər təşkilatlara verib, gecə yarısı bizə gətirib verməyib, aparıb satıb, pulunu qoyub cibinə, bizim borcu bağlamayıb. İndi də deyirlər ki, bunun ikinci yığılan üzü var da, belə deyək, birinci üz, ikinci üz. İkinci üzü də siz qəbul edin. Biz bunu necə qəbul edə bilərik? Bax, Fərhad müəllim, pambığın birinci üzünü, belə deyək də, bu qaymağını siz bizə vermirsiniz, borclu olduğunuz təqdirdə, bizlə müqaviləsi olduğunuz təqdirdə, siz gətirib bizə vermirsiniz. Amma pambığın o ikinci üzünü həm də hətta yerə tökülmüş variantda, yəni yığıb töküblər yerə, gətirib bizə vermək istəyirsiniz. Bu mümkün deyil. Çünki vaxt da bitib, qapılar bağlanıb, sezon bitdi, ondan sonra pambığın qəbulu mümkün deyil. Ona görə də biz pambığı qəbul edə bilmərik. Aydındır. Mən sizə bir sual verim də. Bu adam bayaq qeyd elədiniz ki, hər şeyi eləmişik də bizim vəsaitimiz hesabına o sahibkara traktor ayrılıb, eyni zamanda müəyyən ödənişlərin olunub. Bununla bağlı bax siz o deyirsiniz ki, birinci yığımı aparıb ayrı yerə verib. Bu birinci yığımı necə apardı? Yəni özü əli ilə yığdı, texnika ilə yığdı, kimin texnikası ilə yığdı və həmin müddətdə sizin suallarınız keçir bilirsiniz necə? Bu müstəntiq suallarına siz bilmirəm mənə hansı qismdə zəng eləmisiniz, kanal rəhbəri kimi zəng eləmisiniz, yoxsa yox, mən maraqlanıram da, dosyana yox, ümumi mən neytralam, nə o tərəfəm, nə bu tərəfəm. Fərhad müəllim, bir daha təkrar edirəm, bizim pambıq qəbulumuz dayandırılmışdır. Və onun yerdən pambığı da biz yığmamışıq. Hardan yığıb, necə yığıb, yerə tökülüb o pambıq. Biz ümumiyyətlə pambıq qəbul edə bilmərik. Sezon bitdi artıq bizim üçün. Ona görə də pambığı qəbul edə bilmərik. Hünər Əliyev, Altayoğlu. Onun malını qəbul eləmirsən sən? Bəli. Sən harda işləyirsən özün? Azər pambıqda. Ağcabədi filialı. Bəli. Onun pambığını qəbul eləyiblər də, yəni onun sənəti gəlib sizə yəqin ki. Bəli, yəni o gəlir birinci razılaşır, növü müəyyən olunur. Nə qədər pambıq verib? Bax, onu bir dənə baxa bilərsən orada nə qədər pambıq verib? 19-u 12-ci ay 2025-ci ildə qəbul eləmişsiniz də, bunu eləmi? 42 ton 420 kilogram göndərdi sənətə. 42 ton? Bəli, 420. Hesabladınız da siz bunu? Bəli. Filial rəhbərliyində təmsil olunan şəxsi məsələ ilə bağlı bu cür ziddiyyətli açıqlamalar verməsi ciddi suallar doğurur. Ərşad bəyin direktor əvəzedicisi kimi konkret faktlara əsaslanmayan, suallardan yayınan və müəssisə daxilindəki real vəziyyətlə üst-üstə düşməyən açıqlamalar verməsi onun tutduğu vəzifənin məsuliyyəti ilə uzlaşmır. Mövzu bizim tərəfimizdən diqqətdə saxlanılacaq. Sonda Kanal 21 olaraq onu da bildirək ki, səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımırıq. Qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Kanal olaraq ictimailəşdirmək bizim işimizdir. Tədbir görmək və ümid isə adiyyəti qurumlara və Allaha qalır.